Sentyabrın 15-dən ibtidai sınıfların həftədə 2-3 dəfə məktəbə gəlməsi ilə dərslərin təşkili nəzərdə tutulur. Ölkə TV-nin məlumatına görə, bunu təhsil naziri Emin Əmrullayev deyib. O bildirib ki, sentyabrın 15-dən ibtidai sınıfların həftədə 2-3 dəfə məktəbə gəlməsi ilə dərslərin təşkili nəzərdə tutulur. Əgər virusun yayılması stabil olarsa, həftədə 3 dəfə, çoxalarsa həftədə 2 dəfə şagirdlərin dərsə gəlməsi nəzərdə tutulur. Nazir əlavə edib ki, məktəbə hazırlıq qruplarında tədrisin oktyabrın 1-dən həftədə 2 dəfə dərsə gəlməsi planlaşdırılır. Bu proses noyabrın 2-sinə dək davam edəcək. O tarixdən sonrası isə virusun yayılmasından asılı olacaq.